Kanala abunə olmağı və bildirişləri açmağı unutma. 3 dənə krokodil o var. Ay kişi, sevincə bax belə, krokodillər geri qayıtdı. Hə, video başladığı kimi. Sən öl. Yeni bizə krokodillər evə qayıtdı, geri qayıtdı bilə, sevinc, nə bilim nə. Ət ye bilə. Mən də ətləri yığdım ki, yeyəcəm. Ala, şey, gə bundan dərsini götür, məndə maksimumdur. Yığmışam dərlərdən. Ətləri götür aparı, sən ətləri. Buna bax, buna bax. Ay səni öl bilə. Sən məndə də maksimumdur. Ətləri apar, ətləri, ətləri. Qalsın, onu öldürmə, öldürmə, öldürmə. Öldürmüşəm, üçün də öldürmüşəm, dərsini götür. Ayda, götürdüm dərsini, ət də day 4-dən artıq götürmürüm. Amma gözdə yapın. Az qayıt təzdən şeylə də. Mən prosta yeməyə götürmüşəm. Ay bilə, xeyli. Xeyli dərinlikdə imişik biz. Yəni ev, ev. Yəni də. İndi baxıram. Belə qıraqdan görünmür. Asmaq istəmirsən, asmaq, asmaq. Asmaq nədir? Baş niyə başını? Bura, buna bax. Çox çox babat görünür, buna bax. Ətləri yığdıq yalandan bura, krokodilləri, yazıq krokodilləri. Dedim, öldürmə. Bax, indi küsüb gedəcəklər, yenə gəlməyəcəklər. Amma keçən bölüm bütün var yoxlarını doğradıq, döydük. Yəni, getmələr normaldır məncə. Getmədiyimiz yer şimaldır. Şimal da birdən kompasla baxa. Pedometri sox münasib yerinə. Kompas. Şimal. Şimal bu tərəfdir. Gedək şimala. Hansı tərəfdir? Soyuğa tərəf yaxın. Qayığımız da var. Gəl, gölün o bir tərəfinə keçək, gəl. Qayığı yaxşı tikdim, bax. Tədbirli adamsan. Xoşuma gəldi. Prosta, bir şey deyim sənə, keçən bölüm bilsəm niyə o qurt gəldi, mən sağ deyim niyə. Niyə? Oyunun mexanikasını başa düşdüm. O birisi evdə biz olanda qurt niyə gəlmirdi? Çünki o birisi evə piyada çatmaq olur. Bu ev suyun üstündədir deyə, gözdə düşdüm. Bu ev suyun üstündədir deyə, suyun üstündədir deyə. Aborigenlər çata bilmir deyə, oyunun mexanikası elədi ki, evi dağıtmağa nəsə cəhd eləməlidir. O bilə, krokodil gəlirmiş mənə yeməyə. Suya girəndə sən bilirsən şeydir, hücum edirlər. Tamam, buna bax, ətrafda krokodillərə bax, üzürlər, bilə, kişi. Özdə ən çox can aparan şeydir, akuladır. Nəysə, bu opşum, akula hələ ümid edirəm görməyəcək. Bu opşumdur. Yəni, oyunun mexanikası odur ki, aborigenlər bizə çata bilmirsə, yəni bizim güvənli yerimiz varsa suyun ortasında, o uçan qurdu buraxır ki, yəni çox biz orada dayansaq. Ay sağ, ki dağıtsın o evi. Mexanika budur. Dovşan var, dovşan var. At daşda dovşan məndə də lazımdır, hamıya da. Tak, onda bilsəm nə, bir də biz bilsəm nə səhv elədik, yəni oyunda. Dün, o günü oturmuşam bekar avtobusda, fikirləşirəm, bilə, oyundan ağarmaq olar, nə eləmişəm, səhvlərimiz nədir? Bir, biz artıq gəzdiyimiz mağaralara da yaşıl nöqtə qoymuşuq, gəzmədiyimizə də, bilmirik hansı nədir. Yəni, hansı mağarada olub, hansı olmamışıq, bax, belə bir problem yaradır. Bax, biz şeydi ya, hani düşünür, hələ mağara tapanda sevinirdi, ona görə dedi, ya tez qoyaqsa tapa bilərsə. Bax, rakun söhbəti mənə çox maraqlıdır, rakun hardadır? Bəlkə ayağımızı geyinib bir girək ya. Buza? Hə. Aa, bura şey deyil, cəmiyyindən gəldiyimiz yer, yoxsa yox, yox. Yox, biz bura gəlməmişdik. Baxım. Xərtə, baxım, hə, o glamurlu qızların o səpaşqiləri var, Hə. Onlardan geyinib gəlsin bu dəqiqə. Biz bu dəqiqə şeydəyik, şərqdəyik, ən şərqdəyik. Biz getməliyik qərbə tərəf. Qərbə tərəf də buradır, gəl bura. Gəl mənim yanıma. Xərtə qərbə gedirəm. Yo, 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 gəl bura, yo, yo, gəl bura, gəl mənim yanıma. Qənaba gedirsən. Gəl bura. Gəl yanıma görəsən.
Sən xəritə ilə işləməyi bacarmısan amma. Amma xəritəni yenə mənim də kompas var. Sağ ol yaxşı. Komp, gəl bura. Gəl bura da, gəl bura. Xəritəyə sən bax. West bu tərəfdir. West bu tərəfdir, brat, gəl. Vəbşə samolyotun ucu hardadır? Onu axtarmaq istəyirik də elə biz. O tapılsa sədirəm onun yanında yaxşı-yaxşı şeylər var. Biz sizə, biz sizə dəymirik, siz də bizə dəymirsiniz deyən kimi gəldilər. Ayda məndə nə friz olur oyun. Öl bilə, öl bilə. Maskalı a**a. Düz direkini dağıtdılar. Nətər dağıtdılarsa xəbərim olmadı heç. Oyun da onur, ona görə. Böyük bir yerə gəlmişik. Burada nəsə yeniləmə getdi oyunda. Sən onu gördün, başladı yeməyə adamı. Yiyirdi, yoxsa yan cəb ağlayırdı. Yiyirdi, amma mən... Hə, ağlayırdı bilə, meydində ağlayırdı. Səncə, vezi nədir bunun? Kim öldü, niyə kim olmaz qaldı? Niyə olmasın, amıq? Nə pis irs elədin, adam deyə o da. Adam deyil, amıq. Daha adam deyirlər. Daha adam deyirlər. Bəh, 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 bu mənzərəyə bax. Bütün meşə. Və bir dənə aborigen. Mənzərəni pozdun, amıq. Samolyotun başını da tapdıq, hala. Aaa. Bəh, bəh, bəh. Niyə bizim bax, başımız buradadır? Paltar var burada. İçində fişəng var, amma xana paltar var. Onu demirəm. TV Stars Wife dies. Amma Timinin anasıdır da. Amma Timinin anası dediğim bizim arvadımızdır, yəni. Bizim ortaq arvadımızdır. Dəyəməni şüdüm. Arxanda tonqal yandırıram, amma götün yanar bir nitə. Gördüm. O da ələ sürə bildiyin. Allah qı, nasıl görürəm hərəkət eləyən? Doğuşan da mı? Samolyotun başı o, yandırır, ne bilsən? Vırırsan yandırır. O mənas... o bilsəm nəyə yaxşıdır? Bilmirəm nəyə yaxşıdır, hələ fikirləşməmişəm. İç salat, qırmızı sümüklər. Saç lakı. Stol uçur havada. Çoxlu stollar özdə, 2 dənə, 3 dənə. Mən buna deysəm, bunlar məni öldürərlər böyük ehtimal. Baqa çıxıblər çünki. Yaxın durma, yaxın durma, yaxın durma. Yaxın durma. Amma burada paranormal aktiviti görürəm, burada stollar təpşir. Anı lak! Sunkan içində olur da, amıq lak. Hə, çünki raka, raka deyil, laka görə gəlmişdim o. Nə, nujəndir bu köpək balıqları? Suyun içində qalıblar ancaq. Yandı amıq, suyun içində yaş. Su balıqdır da amıq çünki. Məzlənir ya. Yatağa, bilmirdin. Bu nədir, hə? Oraya çox şükür. Buna bax, bu hələ də yanır. Qapıda da nəhəng gəzir, hə? Nəhəng gəzir. Buna bax, gəl. Topuş nəhəng gəzir qapıda. Qapıda dediyin qabaqdadır. Nuggets yoxsa? Nuggets, ay sal. Tamam, imaginary görürsün. Gəl bura, nə imaginary? Ay bilə, dərmanları iş... Ay bilə, əlim deydi dərmanları hamısını içdim, nəysə. Gəl bura, nə imaginary, gəl bura. Aa, dərmanları qoyma sumkaya, sənə deyirəm, əlin elə tez gedəcək. Ay bilə, aborigenlər də gəzir burada, gəl bura. Görmürəm, axıyım mən orada işinə. Gəl, mənim arxamca görəsən, buta buradadır. Butana bax, uzaqda. Gəl bura. Butana bax. Çıbağa tapdım, anıq, gözlə, çıbağa tapdım. Düz götünlə, ay, nə seksi götü var, ə, bunun. Burad, nəyin? Bu nəhəngin?
Nəhəngi sən orada görürsən? Hə, indi gördüm, qaçdı. Çünki 3 dənə ox vurdum götündən. Məncə sənin götündən də 3 dənə elə ox vursalarsan elə qaçarsan. Amma tısbağları nə qəşə öldürüb belə. Gəl bunu götür. Tısbağın gəl qabını götür. Ay, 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 ay. Salam aleykum. Aleyküm salam. Necə sağ ol. Şükür salamatsızlıq. Tısbağa var gəl götür tısbağanı. Mən elə gəl 15 dəqiqə gecirməyə sağ ol. Hə, öldür belə. Üşə biz nəhəng zat qıdmırıq. Ulus. Oy. Nə pis tələ də. Kanyonda ki bura. Ha da. Kanyonun düz yanındayıq. Kanyon dediğin krater. Mən sənlə təklif edirəm. Bunun ortasındakı deşiyi görmüşdük ki biz. Biz ona bax nə qəşəng gəzirlər bizlə. Ay belə şeyə düşə bilərdi ya. Hə, bax aslında iflas olardı. Ay belə, ay belə. Düş də nə olar? Pabratski, düş də pabratski. Pabratski düş də nə olar ora? Amma biri suya düşmüşdü da 8-ci bölümdə baxarsan. Qaça-qaça gəldi özün suya. Görmüşəm, görmüşəm amma yanımda oldu. Burda mağı xilas eləmə əməliyyatına gedirik. Evi dağıdılar, xəbəriniz var? Qoyma. Nə qoyma? Mağı qoyacaqlar indi. Katanam var, yemək var orada, su var, katanam var. Hə, və aborigenlər. Abilə, bu krokodil götümü dişlədi. Tears go party. Hə, bəlkə gəmi ilə gedərdik ora. Yox, gəmi ilə biz ora çatmayacaq, gəmimiz yoxdur. Belə uzun axı. Aa, qaçdı, burada da nəsə düşə bilərdi, suyun ortasında da var. Amma bu qırmızı ev tərəfdədir. Amma mənim üstümə qışqırırlar. Səbr elə, bırak gəlirik, mağı xilas eləmə əməliyyatı. Ayqam, deyəsən sizin köməyiniz lazım olmadı, biri yanında, o biri təliyə düşdü. Hə, yoxsa sən bu? Biri də özünüzün sağa-sola qaçır. Amma yenə də ən əyləncəli bu qırmızı evdir. Ətağı elə bil İpək yolunda qurmuşuq, tranzit yolda qurmuşuq. Şeydir, evlərin birinin rəngini dediyək dəyişək. Nə tarih? Qayda barxıda suyun içindəki evin rəngini dəyişərik. Haa, bax, kakras. Digə, mənim gəmim haradadır bə? Arxanda. Mağaraya giriş tapdım. Gördüm. Anam. Sən git. Qoy, sarı qoy, sarı. Sarı? Yox, yox, gözləm. Girmədiklərimizə şey qoyaq, qırmızı qoyaq. Qara, qara. Qara görməyəcəyək uzaqdan, ağ olur o. Okey, oldu. Girmədiklərimizə qırmızı qoyuruq, keçən dəfə səhv eləmişik onları. Yaşıl qoymuş hamısını. Mağı götürüb gələk elə o mağaransa, gör nəyinimiz var bu. Əslində olar. Ayda, o mağara kraterə gedir. Kraterin yanındaydı çünki. Ə, olsun. Axır ki, oradan girməmişik. Girib mağaracaq, eyni yoldur. Bəlkə kart tapdım. Qaqa, sizdən bir şey istəyim mi, soruşum, bilmə deyim. Bəlkə sujetə gedək, tamca bəsdir. Sujetə gedirik də, mağaranda, mağaralar gəzməliyik ki, sujet xəttinin əşyalarını götürək. Sujet bir deyil. Ayda, məndə oyun niyə donur son vaxtlar? Üzüncə məndə donur da. Amma yox, məndə belə şey olmurdu. Yandırırıq, yoxsa? Yandır, təbii ki, yandırırıq. Dabay, peçka qoy. Buna bax, yandırır. Ay, belə, pox-poxa qarışdı, heç nə görmədim. Ay, belə, öldüm. Nə tər? Nə? Mən saldılar, qaldırın. Baba Tumba, get də burdan. Mən qaldırın, bəylər. Çalışıram, amma yandırırlar məni. O, atırırlar. Ay, bilə, yenə düşdüm. Yandırdılar deyə. Yəmədim, qaldırım, qaldırım. Qaldır, brat, qaldır. Qaldır. Ancaq sən qaldırsan məni, qaldır. Mən də sizə yandıranı öldürürəm, nə amma? Ən göxşən gələyək. Öpürəm. Mən də bəyəxtən deyirəm, o kimidir yandırır yəni. Ne yandırır bu, əzlafa bana yandırar. Mən səhə yandıraram, görərsən yanmaq necə olur, brat. Murayş. Səhə yaxın, yanmaqla yaxından tanış edirəm. Belə vəziyyətdə birinci zəfədə olmuşam, ətağım. Öldüm, yandırdılar, öldüm, yandırdılar. Donur var, prosesor, məndə də ona görə biləkdir.
Yan oğru. Ay bunu niye atmışsınız burası bil kimi? Yansım yanmır bunlar. Hayla. Girek. Açı. Gözde aç karnı hanım arası. Allah verenden bir yekisi. Aa bir de spa taktım. Aç sen lan. Oy lan. Timsah yedi seni. Timsah? Ha. Ya bak krokodil. Gelin ha gelin gelin timsahlarla oynamayın gelin. Mağı yedi timsah. Götümden çıkardı. Abi bayağı mən mağının üstüne kaçanda götümden bir çiçek aldı. Gözde belki şey diyeyim. Şey, şey, öldürür. Bak görsen seksili ve hayvanlar da dayanabilir. O heç o var. Ama indi kaçtı bu. Ha bunlar spawn oldular da. Gel yet deyip tane mağara burada gelin girdik. Gözde evin yanı her yer mağaraymış. Aa burada çadırlar varmış ya. Çadırlarda hiç ne yoktu. Ama sevilmeyi olur da yatmak da olurdu. Ciddi sen onda etrafta nesi olacak? Bir konu sevdiğim adım ben. Etrafta nesi olacak ama kanyon var ya. Dovşanca bura. Ay maraqlı şeyler var. Mağaraya giriş bir dənə də. Arda. Ha kənddən. Kənddən nədir? Kənddən. Ha. Gözcüm təli olacağım indi acam. Sən öyle bakıdan o mağara giriş tapmış. Allah bilir ikisi de eyni mağara yapar. Ağımız ayrı şeyler olacak mağara girince. Abi başlar dağıt ya yazıktılar ya dağıt bunların başlarını. Hela. Ben bu ah kastımlıyorum kabağına buna ne kadarlar? Mağaraya giriyor onda. Mağaraya giriyor. Ah kastımlılar çoktu. Ah kastımlılar ne diye? Ağlar derdin ha. Burada kendir varmış köydekilerin. Bunların elindeki kastım değil be. Şuralar yerde partlayış işareti falan görmüşsünüz ki birden olur neyse bırakmayaq. Kaçırırıq herhalde. Full taktım gelin gittik gelin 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 buradan düşer yaxşı. Pardon təzə. Buradan düşer yoksa o birisindən. Adnan Fakinan ikisindən de bir konu düşer. Ayda elə bildim rakun. Rakun değilmiş yox. Bu neydi ben? Kertenkələ götür. Ancak buradan çürük. Buradan düşer. Ah sonra yemeğin var. Kankamın nasıl yemeğin var? Ben yemeğe çıkıram. Bak aborigenler de zor yiyecek sen çok kalsan orada. Bir dakika gözde gözde hara düştünüz ben siz. Hayda yine attılar. Hayda burada rebreezer lazım değil mi aga? Rebreezer'i biz aradan tapmıştık birinci defa. Lap ne bileyim birinci girdiğimiz mağaraya. Gidelim hadi gidelim Jofrey. Spawn elemek daha asan değil mi? Hə. Ama çok yukarı diye bura. Gel normaldır gel. Çadır var burada. Korktum ben suyun içine düşündü. Amık suyun içine düştü bir başa. Ben siz ile o düşmeliyiz. Yok burada çöp var idi çünkü. Bura təze yerdi. Bura təze yerdi tabii ki yani da. Ya olmamış burada. Fişenciler var. Save eləyək yoksa... Var burada var var. Eləyək save yoksa yok. Bak mesela şekil tapdıq maraqlı. Şekile bak. B'ye bas gör nədir. Ay bli. Yeni not ne deyir? Explore waterfall. Find missing. Nalına waterfall burada. Bak bize bu adam resmen deyir ki... Oyunda, yani oyundaki adam resmen deyir ki divara dırmanmaq için poxları tap, dəmirləri. Bəs tapdıq burada gözünü görür. Kim idi bizə az yalvad olan yesin? Bir de şeydi, tabletka. Tabletka hanı? Tabletka məndə bir dənədir. Ay ona vermə. Məndə şey var, can miksi bu var. Bu oyunda tabletkadan başka heç nə can sağaltmır. Nasıl bir sağaldır, aloyum var. Neyim? Aloe, aloe. Yox. Ha bax olsaydı sağaldırdım. Hə, çüşəmiyəm. Mən bilə bilərəm.
Ay yoldan geçsem bende de var ya hot yoktu vermeye onu. Şey yoksa düşmeyey. Bir tane keş verir hele görey. Demek suyun altından da gedə bilər ey. Gözlerden bir birinci. Ben bir şey ilk an bir şey birinci soramcı. Gözlerden bakalım. Suya bakım hele görüm altta ne var. Magda yok daha kadar ki. Böyle böyle bakıram. Yaxşı. Ayda burada aborigenin biridir yoxsa adamdır nədir mıxa taxılıb başa düşmürəm. Çox qəribə pozadır. Mən düşürəm aşağı ipdən. Gəyim abi gəl buradan gedək. Gözdə hardasız gözdə. İpdən düşür aşağı. Gözdə mən də gəlləm də yanınıza. Yanda bir dənə ip. Oy bla oy bla oy bla oy bla gözdə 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 gözdə. Düşməyək. Hara? Bu nədir belə? Bu nədir belə? Qalq qara bu nədir? Kimdə bir şey deyim mən ürəyimə damıb ki. Mən ürəyimə damıb ki. O dəmirləri burada tapacaq. Dırmaşmaq burada dəmir. Ölmüş adamı görmüşdünüz siz? Gördüm, ondan biri də sudadır. Babaş, sən bu oyunu biraz oxumusan deyə, görmüsən deyə. Səndən soruşum, adı nədir? Bu oyunda katsın var mı babaş? Harada? Otan, qabaqda nəhəng. Gözlə, gözlə, bəlkə molotov atım onusundan. Elə, elə, eləyəcək. Prosto molotovu yandır at da, sən can, papara. Birinci oxu, mən atım sən can. Ucə biləm ki, yandır. Gözlə, gözlə. Elədir. Ay, bir də balacılar da var. Balacılar boş versən. Balacılar mənə bırax, yekən sağ verdim. Mən yıxıldım. Molotov attım, xeyir olmadı. Ay bilə. Özü yıxır, öldürmür. Yəni də bu sifdə... Zirehmi birini qırdı və zirehlər bunun üçün davaya lazımdır. Çox... Öldü, öldü, öldü. Zorramayın, zorramayın, öldü, Allah öldür. Gözdə, indi flayerlər atmaq vaxtıdır və mənə elə gəl ki, burada nəsə yaxşı... Ay bilə, flayer... Yandırmadım, attım. Qayıq. Tak, mənə elə gəl ki, burada nəsə maraqlı şeylər olacaq. Burada qutular görürəm çünki. Yedim, mən amma... Təkcə mən beynimə o fikir gəldi. Bu lotka burada nə gəzir? İnansa mənim də fikrimə gəldi. Səsləndirmədim amma. Yeraltı sular var da yaqın ona görə. Yox, burada elə belə deyil. Burada... Burada nəsə var, burada buralarda nəsə vacib bir şey olacaq. İçmək götürmək olar, bu sudan görəsən içmək olar. Yox. Ətli sudur belə, bulyondur mən. Ətli sudur. Bulyon. Katana yerə vurdum, amma katana təmiz olmadı. Şurala burada flayerlər var, dinamit var, yox dinamit. Burada dinamitlər var. Daha yaxşı. Kəndirlər var burada bir də. Mən isə şüyürəm, bir dənə... Məndə də donmağa başladı bu oyun. Yo yo yo, oyun böyük sahələrə gələndə mağaralar burada ayrı sahə kimi götürüb mağaraları. Ona görə mağaralarda disk falan var. Ha, disk falan var. Gəl bu diski götür başla. Ayıq, bundan qabaq məndə heç yoxdur. Ana nə disk? Burada şey kitabın yanında. Başqa bir disk deyil, dalbayıb kasetdir. Hər şey kaset olsun ağzında. Oyun çaşdı, bircə dəqiqə dəli olacam indi. Tak, mən isinməyə durmuşam burada, gözləyin. Mən hiss edirəm, nəsə qəşəng bir şey tapacağıq. Mən də nəsə hiss edirəm, ya götümüzə priklüçeniyə tapacaq burda. Ya da dırmıq. Burda kağız vardı, açdınız, oxudunuz. Don't be afraid, just. Nə bilim nə. Nə kağız, özü gəlim yandı. Qaz, qaz, qaz burdan. Qatıram. Gözlüyün görüm, hemen... Septem. Hanı kağız? Partladı, partladı. Ay, yaxşı elədi. Nə, heç nə, elə belə sücretli xət kağız idi deyəsən. Elə mən ona görə gəlirdim. Geri qayıt orada yolun üstündə qıraqdadır. Əl ucə qoy qalsın. Qalsın elə belə kağızdır, yazıdır, onsuz da ki. Burada maq sujeti bütün əşyaları toplamadan da keçmək olur. Deyirəm ki, burada sujeti kağızsız da başa keçmək olur. Biz sənə izah eləməyimiz məsələn bəs eləyir. Yox, keçmək ayrıdır, başa düşmək ayrıdır. Başa düşmək deyəndə mən sənə izah eləyirəm də, sən neyinsən? Bax görürsən, dondu sırası partlayış olan kimi. Deməli, fizikada problem var da o anı. Ürəyimə damın fikrini zibilə çıxacaq anda. O özdə o onu tapsaq. Oy, bəlkə tez qalxın, tez qalxın, tez qalxın. Dayan, mən niyə yoruldum çıxan kimi?
üstüncü çıxanda yorulur. Bəbəş, bəbəş nə tullansan? Ataqa yadımdan çıxmış ki çıxanda yorulur. Eləqə buydu o mən dediyim ax kostyumlular. Hə, ayda vur, mən vurdum. Bəbəsin maaşını qoparıb şeyləməyə götürək. Götür apar özündən, axotun varsa gəzdirməyə. Yandıraq bunları yetim, yoxsa yox. Bunlardan çıxmır sümüyü, bunların hələ inkişaf eləməyib sümüyü. Aaa. Taaaq, ehtiyatlı olmalı. Oyda dərman. Hanı dərman lazımdır mənə. Hamıya lazımdır bura. Paltar var burada. Təzə paltar giyindim, o. Paltarama baxın. Hazır stüard desin yes, deyiləm. Yes, axır ki əsr Hindistanlı yapışır səndə. Eh, yaş. Tak, burada da giriş var, gözləyin. Qaqa, mənim sümük paltarımdan burada iki dənə keçid var, biri buradır, biri də içəri zala. Gəlin zala keçək, sonra bura qaydaq. Məncə deyirəm, daskaya gedir. Yo, yo, daskaya qaydacaq da, daskanın yolunu tapacaq. Qrandan sonra tapamayacaq. Gəl bura, babaş. Qara adamı. Baba, bura burada zal var, yekə. Girməyək bunu sənə. 10 qaydacaq da, girək. Hə, yaxşı. Qaqa, mən qabaqda getməliyəm, başa düşürsünüz. Aha, gördüm, ayaqlı mutant. O, dinamit, dinamit. Özə gəldi bu tərəfə, davay. Atın, dinamitləri yandırın, atın bile. Qaqa, yoxumdur dinamit mənim. Niyə mənim üstümə septimi qabağında durubdun, ha? Septimi, yeməni yemə. Yox, bu kekimi ye, beni yemə. Yox, heç septim, sən yaxındasan, mənim üstümə gəlir. Çünki sən daha dadlısan. Sən krokodil də götünü dişləyir. Mən seksiyam, düşürəm. Ə, bu ilandır, mən də deyirəm kimi deyirsən, nəsən? Yox, ilan yox, qollu da gələcək, qollu da var. İlan deyil, özü də hörümçəkdir, dalba yox. Bax uzaqdayım, bax uzaqdayım. Demin yerlə. Yox, mən yaxı... Ay bilə, bu nədir mənim canım apardı? Ay da, mənə ayaqladı k***. Ay bilə, ayaqladı mənə, ayaqladı mənə, ay bilə. Ayaqladı, öldüm, qaldırın məni, brat, mən də dalaşım. Ay, ölmədi bu? Yox, o gec ölür. Mən də nə biləm, ölüb sənə rahat gəldim qaldırmağa. Baba, sən başını qət. Mən bu qaldırım mı? Səv. Şu, dincəldim mi, motherfucka? Dincəldi, posta bir dənə qoydu, 5 zirəhim birdən getdi. Sən ölməndə də elədi ya. Deyək, mənim zirəkim qalıb indi, bir dənə baxın. Bax da sən, canımın yanında var. Mənə nəsə şey verdi, gözlə görüm, to-do listə. Aa, waterfall keyfi kəşf elədi axıra qədər, təbrik edirəm. Deyək, suyum yoxdur, var suyum. Aa, yapağım yoxdur. Məndə, deyək, sümüyüm yoxdur, yox sümüyüm. Sümük üçün sumka olur belə, onları mənə sörörcə edərsiniz o sumkaları. Sümük üçün sumka olmur, yox. A, bizə dəqiq, bizə dəqiq, yemək yey. Buradan gəldi, deyilə bu. Yaxşı. Dəmək, mənim dərdimə bax, siz mağara kəşf eləməlisiniz, mən deyirəm yemək yey. Sıxış görürəm, amma, qaşıq görürəm. Mən survival olamıyorum. Amma, məncə otaqdan qırmalıydıq, ya, taxta başqa yerə getirdim. Taxta qaydacıq da, deyirəm, onu deyim. Aa, burada yenə var bunlar. Gəldi. Məncə qutarmadıq burada bunlarla. 1, 2, 3 dənədilər. Zəiflərdə elə belədir. Əş, doğru da olar. Ürək zəl var ola burada. Salat, bıraqdik, salat. Ziyər axşamı eləyirmişdir, biz də gəlb mani olmuşuq. Bıraq, maq ac idin deyəsən, ürək var. Qaqa, ürəksən, amma ürək yoxu gimləm, ürək. Çox ürək çözüb oldu. Aşk, bu qabağa gedirək, biz gedməliyik arxaya o taxtdan. Qaydacıq da, taxtaya qaydacıq, millət, yadınıza saxlayın. Yox, biz qabağa gedəcəyik buradan, da qayıtmayacaq. Dəqiq. Bu qədər yol mən inanmıram qaydaq sonra. Çöplər var buralarda götürür. Siz dəyənim burada, orada çadırlar falan var. Qaqa, buradan ışıq gəlir, deyəsən, aşağıya düşmüş bir şey var. Saptı, ipti, nə deyirsiniz? Ə, istəyirsinizsə siz buralarda biraz fırlanın, mən gedim tez mağaraya baxıb gəlin. Qaqalar, çad... Yo, yo, gəlin bura. Çadır var burada, gəlin yataq sev eləyək. Burada da proyektor var. Bilmirəm. Biriniz mağına qoyun. Burada qasit nəyə yığırıq biz? Uşaqlar, qolla əyağı yemək olur, yoxsa yox? Aha, elə qəşə yemək olur ki.
Yox, zarafat. Çox dadlıdır, cidden deyirəm, çox dadlıdır. Heç bir zəhərlənmə verməyir. Sı. Nəsə, 2 dənə ət qoydum, kim istəyirsə yesin. Ha, çox sağ ol. Passenger C6, hanı? Ha, buyur. Sən necə ölübsən? Başı yoxdur adamın, buna bax. Bu nə ölməkdir, brat? Çox mənasız ölümdür. Burada çox maraqlı var idi. Ooo, burada nə qədər maraqlı şeylər var. Ha, Fortuna nə bilim nə? Şokolad yığını, hə, şokolad yığını. Key kartları taxtarmaq lazımdır bura. Baxır ki, dərman tapılır. Yemirəm, brat, yemək. Var burada şokolad. Yataq. Qədər 5 dənə dərman götürmək olur mən dünyası. 5 dənə anca olur. Vapşi hamı da? Aha. Ha, ondan artıq olur. Sənli bir şey deyil. Heyf. Hayf oldu o qədər dərman. Ha, sən öl. İçdə, brad, mənim kimi elə. Mən də çox olanda içirəm, ondan götürürəm. Dalbayıbsan da sən, real həyatda el eləmə. Çıxdız yuxarı, hə, özünə təzə çıxdı. Hə, beyni basın, nəsə təzə şey əlavə olub. Beyni? Bəni indi yoxdur çatanda. Aa, şey, yadımdan çıxdı, bu kitab idi, hə. Nə əlavə olub? Heç nə. Bura nə edir bilə? İşləmiş əki şeylərdir. Tak, gözdə B-yə nə əlavə olunub deyirsiniz? Nəysə? Waterfall, Submerit, nə biləm nə? Chasm. Chasm mağarasını araşdırmalıyıq, deyir. Yuxarı çıxmalı. Biz bura niyə gəldik, belə pis çıxmasın? Daha yuxarı çıxmaq üçün. Daha yuxarı çıxmaq üçün, hə. Ha, tullanırıq. Ha, daha da yuxarı, yox, çıx prosto. Burada da bir yer var, ax. Oradan gəlmişik də biz ilə. Aa, bu. Lon paket. Gəlirsiniz, mən qorxarım dəyət. Qalq, qalq, burad, arxandayıq. Mən sadə deyirəm, o qayıdıb çıxacaq biz aradansa. Görə bir yaxşı şərətlədiyimiz mağara deyil bu. O olsa səni söyəcəm, babar. Gəldiyimiz yerə sıxıq dəli olaraq. Ata, çünki orada su ilə gediş var, blə, bir də. Mən ışıq görmürəm, brad. Mən də ışıq görmürəm, deməli. Deməli, qaranlıqdır. Deməli, biz ışıq görmürük. Deməli, biz ışıq görmürük. Yox, qaranlıqdır, deməli. Yoxsa, yox, ha, çıxdıq. Nə qaranlıqdır, sürə çıxdıq. Məzələn, sən bu qədər vaxt... Sürə çıxdıq? Hə, görək hara çıxır. Oo, nə qəşəf məzələdir burada. Mən sizə dedim də, sürə çıxırıq. Hə. İşara qoy, yaşıl. Gəlisiz, gəlməsiz. Gəl, qaydaq, gəlin, qaydaq. Onsa revizirdənəm. Gəl, düşürük. Hə. Hələ düşürük. Oy, bir nəsə var orada? Nə, harada? Gözlərdən ona bax, kəşf edib, onu gəlirəm. Xəritə də bax, gör, aradayıq sən canı. Şey, bu sarı evin yanında, göl evinin yanında, yaxınlığında. Aa, başqa bir mağara girişi. Ciddisən? İşarə eləməmişik. İşarə eləməmişik? Yox, gəlin, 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 işarə eləməmişik, girəyin. Amma ki, mən biz o bəyəkkində key kartı götürmədik. Ə, bəlkə ilə bu ora gedir. İnanmıram. Qaydaq da. Qaydaq, qayıtmayaq. Onda bura qırmızı işarə qoy, qaydaq. Getdik. Qoydun qırmızı? Hə. Uuu, bura nəsə tanış gəlir, həm də biraz tanış gəlmir. Həh. Sən qəzərinə. Gəl. Olaş, yarpağım qutarıb, yarpaq necə qutarır ümumiyyətlə? Yarpaq qutarıb? Hə. Ciddi sən? O qutaran bir şey idi, yəni. Birini zəfə deyişdirəm, yarpaq qutarım. Amma mən yarpaqdan çox zirək düzəldirdim axı. Bu iş. Gözüm mənə nə qədəm də? 500 dənədir mənə ondan. Ver də biraz. Ə, bir-bir yarpaq verəcəm, sadalba yox. A, bura çox qorxuldu. Bura çox qorxuldu.
Saatlar var düz ama burası. Saatlar var ama korkulu da. Ha necə doralar? Pis. İğren. Pis, dəhşət ha. Nəbişkələr gəlir axıda özünü. Pox qədər olan, yarpağı pox qədər olan oyunda yarpaqsız qalasan. Meşədə yarpaqsız qalasan. Meşədə yarpaqsız qalasan. Çalarda tapdım. Zalent keşi axır. Batarya, nə olar batarya? Soqdandı zalent. Ha, batarya. Xahiş elədim, verdi. Bax baba, sənin xətrinə dağları yardım. Nə təyə yardım bilmədim ama çox epik idi. Aşağı bir sən nədir? Ana babadır. Abi de al. Ana. Buzay, buzay, buzay. Həm işıqlanacaq buralar, həm də şölən. Aha, çoxlu meyitlər var, heç xoşuma gəlmir. Füşəng yatmaq istəmirsən, hə? Füşəng yatım da, burad, sənin xətrinə dağları yarıram, qaldı füşəng yatmayım. Yanmadı, bu gözlədə. Ah, gördüm, amıqı, bax, on deyirdim. Ay, s***. Bəbişqalara bax, gəzirlər orada talpayla. Cınır ol. Tak, onu bu dəqiqə biz yandırma... Tak. Aşağı dinamit bıraxmaq lazımdır, qəşək sərgəli şəkildə. Uşaq yandı. Niyə uşaqları yandırırsan? Niyə belə şiddətlisən uşaqlara qarşı? Ay, belə çox sərgəli atmaq lazımdır, çünki amı qarda da bilinmir. Əb, ta burada künçdə. Gözdə, oxlayaq da gözdə. Ay, sal, dayan. Gözdə, gözdə bomba da atıram mən. Of, of. Bəsdir, yoxsa bir dənə də. Of, inansan bunun zirehini götürmək niyyətim yoxdur. Çünki gəlsə qoyacaq. Bir dənə gözlə oxlayaq bunu, sonra düşək. Onu oxlamaq üçün gerək çıxmalıdır kənara Amiko. Çıxacaq. Aha, çıxdı. Bir dənə qoydum mən. Aha. Mən elə qoyacam ki, yanacaq. Si yanacaq. Işıq tut bir dənə xarşı yaq. Aşağıya da. Aa, yıxılarsan, çüştüm. Qoy bilə. Qaç. Gəl, damı. Gəlləm, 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 gəlləm. Səbr elə, burad, səbr elə. Sən hara gittin? Qalxdı. Mən də qalxdım. Qalx, qalx, qalx. Mən də baxıram, babaş yoxdur. Nə oldu, haradasan? Öldü? Arxasında, yox, arxasında oxlayacam bunu. Amma görmürəm, heç nə dedim. Flayerlərdə bütün hamısı. Şəlləndirdim onu, biraz işıqlandırdım, hər hal görmürsən, hə? Hə, putana, dünyamı... Yaxdın onu bura, bax, indi görüb mənə gələcək bura. Amma qeç, onu gör... Aa, video kameranı götürdüm. Ay, halalsa, onu öldürmək lazımdır, sonra orada qəşə şeylər tap. Davay da, oxla, mən də burdan oxluyum. Bəbələr qoyur ki... Oy, gördü bu deyəsən mənə. Yo, yo, məni gördü, mən vurdum. Mən vurum, sən vur, mən vurum, sən... Neybə... Ortaq mala girir bir şey kimi. Ay, bizə. Və öldü bu, sənə deyirəm. Deyən, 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 qoy bir yerdə dursun. Yaman yanıq kimi oynayır. Hə, götünə bir dənə də. İlişdir, ə, öldü, öldü, öldü. Düş! Oğraşdı, mən nə pis düşdüm be, ya. Sən ötün. Ətaqa, gördüm, yavaş-yavaş geçsən, dedim, küsəsən bu dəqiqə. Oğraşdı, bu nədir? Neynəm sənə sən burada? Gəl videonu götür, buradadır. Harada?
İndi oradan. İndi bax, A kartla götürdüm. Harda? Bu deyib meyitlərin arasından. Video da buradadır. Всё, key card da götürdük. Просто ма мараклыдыр. Бу уже içərinin key cardıdır. Allah elə budur da, başqa key card yoxdur ki. Gəminin key cardı var. Eynidir, ətaq eynidir. Hə, onda gedək gəmiyə bilək. A, suya çıxır, gəl qoy. Yes, yes, gəlirik, gəlirik. Qayıdırıq. Mən də qorxdum ki, şey olacağam. Nə də gecikmişəm, uşaqlar orada məni gözləyir. Qoymuşuq ki, bura qırmızı. Ay bilə, biz dedik bu mağaradan girək, o birisindən getdi, o birisindən girdi. Yaşlı elə, yaşlı elə. Mağ, mağ, geri qayıda bilirsən. Çox uzundur, ay sağ ol, mağa deyə qayıt. Geri qayıtmaq? Hə, biz ora nətər gəlmişdik, qayıt. Gəldiyin yerdən çıxa bilirsən. Çünki çox yaxındır bura. Amma mən yox. Zato indi kasetlərə baxacaq. Aaa, pis-pis kasetlər tapmışıq.